Yanvarın 8-ci olan məlumata əsasən 7-si axşamdan ölkə ərazisində hava şəraiti dəyişib. Arabir yağıntılı olub, dağlı bir aran rayonlarına sulu qar qar yağıb. Yağan qar nəticəsində qar örtüyün hündürlüyü dağlıq rayonlarda 12-18 cm, əksər rayonlarda isə 7 cm-də qeydə alınıb. Düşən yağıntı miqdarı bəzi rayonlarda 11-12 mm-də qeydə alınıb. Şimal-qərb küləyi rayonlarda 20 metr saniyə, Bakıda və Abşeron yarımadasında isə 22 metr saniyədə güclənib. Neft daşları stansiyası məlumatına əsasən dalğanın hündürlüyü 3,7 metrə çatıb. Havanın temperaturu əvvəlki günlərlə müqayisədə aşağı inərək dağlıq rayonlarda 12-16 dərəcə şaxta qeydə alınıb.